Ulu Öndər Heydər Əliyevin vəfatından 19 il ötür. Milli liderin xatirəsi hər bir Azərbaycanlı üçün əzizdir. Azərbaycanın qeyri-hökumət təşkilatları Şuşa-Laçın yolunu bağladı. Əsas tələb Qarabağ iqtisadi rayonunda ekoloji terrora son qoyulmasıdır. İranda etirazlarda ölənlərin sayı artır. Nümayişlər isə dayanmaq bilmir. Bu və digər xəbərlərin təfərrüatı az sonra diqqətiniz bizdə olsun. Ayır 1-4-ün efrində xəbər vaxtıdır. Studiyada Günel Mönsumovadır. Hər vaxtınız xeyir, bu saatın əsas xəbərlərinə keçək. Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva Fəxri Xiyabana gələrək xalqımızın milli lideri Heydər Əliyevin məzarını ziyarət ediblər. Prezident İlham Əliyev Ulu Öndərin məzarı üzərinə əklil qoyub. Azərbaycanın dövlət himni səslənib. Dövlət başçısı İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva, Ulu Öndərin ömür gün yoldaşı, görkəmli oftalmoloq alim akademik Zərifə xanım Əliyevanın da məzarı üzərinə gül dəstələri qoyublar. Tanınmış dövlət xadimi Əziz Əliyevin və Profesor Tamirlan Əliyevin də xatirələri yad edilib, məzarları üstünə gül dəstələri düşdürüb. Azərbaycan xalqının milli lideri Heydər Əliyevin vəfatından bugün 19 il keçir. Milli liderin xatirəsi Azərbaycanda eyni zamanda xarici ölkələrdə ehtiramla yad edilir. Heydər Əlirzəoğlu Əliyev 1923-cü il mayın 10-da Naxçıvanda anadan olub. 1944-cü ildən təhlükəsizlik orqanları sistemində çalışan Heydər Əliyev 1964-cü ildən Azərbaycan SSR Nazirlər Soveti yanında Dövlət Təhlükəsizliyi Komitəsi sədrinin müavini 1967-ci ildən isə sədri vəzifəsində işləyib. General-mayor rütbəsinə qədər yüksəlib. 1990-cı il yanvarın 21-də Sovet rejiminin qadağalarına rəğmən həyatını təhlükə qarşısında qoyaraq Azərbaycanın Moskvadakı daimi nümayəndəliyinə gələn Ulu Öndər Heydər Əliyev qanlı faciənin təşkilatçılarını qarşısında itham etdi, ifşa edici və cəsarətli bir bəyanat verib. Heydər Əliyev 1992-ci ildə Yeni Azərbaycan Partiyasının Naxçıvan şəhərində keçirilən təsis qurultayında partiyanın sədri seçilib. Xalqın tələbi ilə Naxçıvandan Bakıya gələn Heydər Əliyev 1993-cü il iyunun 15-də Azərbaycan Ali Sovetinin sədri seçilib və iyunun 24-dən Milli Məclisin qərarı ilə Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini həyata keçirməyə başlayıb. 1993-cü il oktyabrın 3-də ümumxalq səs verməsi nəticəsində Heydər Əliyev Azərbaycan Respublikasının prezidenti seçilib. O, 1998-ci il oktyabrın 11-də keçirilən növbəti prezident seçkilərində yenidən xalqın etimadını qazanıb. Uzun müddət Birləşmiş Ştatların Cleveland klinikasında müalicə olunan Heydər Əliyev 2003-cü il dekabrın 12-sində dünyasını dəyişib. Bugün Heydər Əliyevlə bağlı xatirələr yada salınır. Dahi şəxsiyyət, uzaq görən siyasətçi həm də öz səmimiliyi və zarafatları ilə seçilirdi. Bu, bir sıra çəkilişlərdə də öz əksini tapıb. Növbəti video materialda Ulu Öndərin qeyri-rəsmi videolarına diqqət çəkmişik.
Heydər Əliyev daim xalqının mənəvi, tarixi dəyərlərinə böyük diqqətlə yanaşırdı. Azərbaycan dilinin adət-ənənələrinin, ədəbiyyatının, musiqisinin və tarixinin qorunması üçün əlindən gələni əsirgəməzdi. Heydər Əliyevin ən böyük xidmətlərdən biri 1994-cü ilin 20 sentyabrında imzalanmış əsrin müqaviləsi oldu. İnanın mənə, o əsrin müqaviləsinin imzalanması iqtisadi tərəfə mən bir yana qoyuram. Siyasi cəhətdən bizim üçün çox vacib idi. Çünki orada iştirak edən şirkətlər elə şirkətlər idi ki, elə dövlətlərin şirkətləri idi ki, o dövlətlər ümumiyyətlə dünyada seçilən dövlətlərdir. Azərbaycanın müstəqilliyinin daimi əbədi olması üçün bu çox önəmli bir kontrakt idi. Milli lider mətbuatı yaxından izləyir, jurnalistlərə böyük hörmət, diqqət göstərirdi. Onlarla tez-tez görüşür, müsahibələr verirdi. Biz o zamanlar bütün tədbirlərdə iştirak eləyirdik. Prezident administrasiyasında keçirilən rəsmi görüşlərin hər birinə qatılırdıq. Bu rəsmi görüşlərdə də milli lider iclas zalına daxil olarkən birinci bizimlə salamlaşırdı, bizim hal-əhvalımızı tuturdu və ondan sonra görüş başlayırdı. O qədər səmimi münasibət yaranmışdı. Biz çox sərbəst idik. Hər hansı bir tədbirə gedirdiksə, birinci prezidentə yaxınlaşırdıq. O bizim bütün suallarımıza ətraflı cavab verirdi. Jurnalistlərin yerinə qədər prezident bilirdi ki, hansı jurnalist harada durmalıdır, hansı jurnalist harada durur. Fürsət düşən kimi jurnalistlərlə dosyana zarafatlar da edirdi. Ağzınızın suyu tökün. Afiyet olsun efendim. Ulu Öndərin musiqiyə, sənətə, sənətkarlara münasibəti bir başqa idi. Küçələrə susamışam, küçələrə susamışam. Yar gələndə toz olmasın, yar gələndə toz olmasın. Elə gəlsin, elə getsin, elə gəlsin, elə getsin. Aramızda söz olmasın, aramızda söz olmasın. Musiqiçilərin və yaradıcı adamların incə hissləri olur. O hisslərə çox sayğı göstərirdi. Konsertlərdə dinləyib bizi. Konsert bir bayram olurdu. Onun gəlib musiqiçilərlə görüşü bir bayram olurdu. Yəni hamı istəyirdi ki, o gözləyirdi ki, səbirsindən indi Heydər Əliyev səhnəyə çıxacaq və o musiqiçilər ki, orada zəhmət çəkiblər və onların o zəhmətlərin bir-bir hamısına böyük məhəbbətlə onlara öz təşəkkürümü bildirirdi. O, uşaqlara qarşı nəzakətli davranışı ilə seçilirdi. Necə deyərlər, böyüklə böyük, uşaqla uşaq kimi davranırdı. Azərbaycan, Azərbaycan. Burada bizim nazirlərdən olmaq yox. Şərif ol. Sən bu himni kucu oxuyabilirsin. Kim oxuyabilir, hali qaldı. Bütün bu ali keyfiyyətlər Heydər Əliyev adının ucalığından xəbər verir. O, təkcə müasir Azərbaycanın memarı deyil, həm də səmimi, diqqətçil, qayğıkeş milli liderdir. Ulu Öndərin anım günü münasibəti ilə onun məzarını ziyarət edənlərin də sayı kifayət qədərdir. İndi biz Fəxri Xiyabana bağlanacağıq. Əməkdaşımız Loğman hazırda həmin Fəxri Xiyabandadır. Loğman, salam, hər vaxtın xeyir. Buyur, söz səndədir, sən işdirik. Hər vaxtın xeyir olsun Günel. Bəli, bugün Azərbaycanın qurucusu və memarı, müasir Azərbaycanın memarı Ulu Öndər Heydər Əliyevin vəfatının 19-cu il dönümüdür və artıq səhər saatlarından etibarən belə deyək, kiçikdən böyüyə hər kəs onun ziyarətinə gəlir. Səhər saatlarında Azərbaycan prezidenti İlham Əliyev cənabları və xanımı vitse prezident Mehriban Əliyeva buradaydı və Ulu Öndərin məzarına ziyarət
etdilər, məzar önünə əkril qoydular və o saatdan etibarən havanın bugün soyuqlu, küləkli, bir qədər yağışlı keçməsinə baxmayaraq Azərbaycanın müxtəlif belə deyim, dövlət qurumlarından, müxtəlif işlərdə çalışan insanların hər birini burada görmək olur. İnsanlar Ulu Öndərin məzarını ziyarət edirlər, dualar edirlər, məzarı üzərinə güllər qoyurlar və ona dərin hörmətini və ehtiramını göstərirlər. Ulu Öndər 2003-cü il 12 dekabr tarixində Amerikada müalicə aldığı müddətdə vəfat etmişdi və dekabrın 15-də isə burada Fəxri Xiyabanda belə deyim, torpağa tapşırılmışdı və bugün insanlar, ziyarət edən insanların biz qulaq şahidi oluruq, onların söhbətlərində Ulu Öndərlə bağlı hər sahədən olan insanın biz ona məhz buna görə də boşu-boşuna Azərbaycan, müasir Azərbaycanın memarı demirik. Bəli, bütün sahələrin qurucusu olduğuna görə Azərbaycanda və Ulu Öndərin hər sahədən olan insanın onunla bağlı xatirələri var və o xatirələrini dilə gətirirlər. Hər kəs onu ehtiramla, rəhmətlə və hörmətlə anır. Hələlik buradan çatdıracaqlarımız bu qədər. Təşəkkür edirəm Loğman və bir daha nəzərinizə çatdırım ki, bizimlə Fəxri Xiyabandan birbaşa canlı bağlantıda əməkdaşımız Loğman Avazı idi. Azərbaycanın ekoloji sahə üzrə ixtisaslaşan qeyri-hökumət təşkilatları Rusiya sülhməramlılarının müvəqqəti nəzarəti altında olan faydalı qazıntı yataqlarının qanunsuz istismarı əleyhinə Şuşada etiraz aksiyası keçirir. Onlar faydalı qazıntı yataqlarına, xüsusilə Qızılbulaq, Qızıl və Dəmirli Mis Malibdin yataqlarının qanunsuz istismarına etiraz edir. Azərbaycanlı mütəxəssislərdən ibarət heyətin həmin yataqlarda monitorinq aparmasına Rusiya sülhməramlıları tərəfindən şərait yaradılmasını tələb edir. Laçın-Şuşa yolunda keçirilən etiraz aksiyası ilə bağlı son vəziyyəti öyrənmək üçün Şuşaya canlı bağlanırıq. Aksiyada iştirak edən iqtisadçı Eyyub Kərimli bizimlə canlı bağlantıda olacaq. Hər vaxtınız xeyir Eyyub bəy, ən son xəbərləri sizdən öyrənək. Buyurun, söz sizdədir. Xoş gördük. Artıq bir neçə saatdır ki, biz Xankəndi yolunu burada xeyli miqdarda QHT nümayəndələri gördüyünüz kimi yolu bağlamışıq və bura öz ehtirazımızı bildiririk. Əsasən burada qeyri-hökumət təşkilatlarının nümayəndələri və istimha daha aktiv insanlardır, gənclərdir və ekoloji istiqamətdə fəaliyyət göstərən gənclərdir. Bizim əsas tələblərimizdən biri bizim monitoring qrupunun Xankəndiyə getməsinə şərait yaradılması, həmçinin bizim təbii resurslarımız və yataqlarımızın istismarına son qoyulması və bu yöndən artıq bir neçə saatdır ki, biz Xankəndi yolunu gördüyünüz kimi bağlamışıq. Burada yüzlərlə insanlar var və artıq bütün hamı Volkovun əraziyə gəlməsini tələb edir. Əks halda yol açılmayacaqdır və Xankəndidən belə deyək, avtomobil hərəkəti dayandırılmışdır. Gördüyünüz kimi burada daha çadırlar qurulmuşdur və insanlar israrlıdır, lazım olsa burada uzun müddət qalmağımıza israr edirik və əzimliyik və sülhməramları Volkovun, sülhməramlar komandanı Volkovun bura gəlməsini tələb edirik, bizim tələblərimizin dinlənməsini və beynəlxalq öhdəliklərini, öz vəzifələrini yerinə yetirilməsini insanlar tələb edir. Hazırda ərazidə sülhməramlar durubdur və insanlar da onların qarşısını kəsibdir. Onlar tərəfindən hazırda böyük bir aqressiya göstərilmir, amma əraziyə texnika cəlb olunub onlar tərəfindən, həm iki tərəfdən, həm burana transportyorlar və hərbi maşınlar, həmçinin o iki istiqamətə onların belə deyək, sıraları düzlənibdir və hazırda insanlar burada böyük bir əhval-ruhiyyə ilə və əzmlə burada belə deyək, öz piçitlərimizi biz davam elətdiririk. Təşəkkür edirəm Eyyub bəy, ətraflı məlumatınız üçün və bir daha nəzərinizə çatdırım ki, bizimlə canlı bağlantıda Eyyub Kərimli idi. Buraxılışımız davam edir.
Bugün Brüssel'də Avropa İttifaqının şərq tərəfdaşlığı ölkələrinin xarici işlər nazirlərinin görüşü keçiriləcək. Qurumun xarici siyasət və təhlükəsizlik məsələləri üzrə Ali nümayəndəsi Josep Borrell'in sədrliyi ilə keçiriləcək görüşdə 6 şərq tərəfdaşlığı ölkəsindən 5-inin Azərbaycan, Ermənistan, Gürcüstan, Moldova və Ukrayna xarici işlər nazirləri Avropa İttifaqı ölkələrindən olan həmkarları ilə bir araya gələcək. Tərəflərin şərq tərəfdaşlığının gələcəyi, eləcə də təhlükəsizlik çağırışları və Rusiyanın Ukraynaya qarşı işğalçılıq müharibəsinin bütün region üçün nəticələrini müzakirə edəcəyi qeyd olunub. Görüşdə həmçinin şərq tərəfdaşlığı proqramının regionda sabitliyin və rifahın möhkəmləndirilməsinə necə töhfə verə biləcəyi barədə fikir mübadiləsi aparılacaq. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti daha 10 yeni sərnişin qatarının alınmasına dair müqavilə bağlayıb. Bunu jurnalistlərə açıqlamasında Səhmdar Cəmiyyətinin sədri Rövşən Rüstəmov bildirib. Onun sözlərinə görə qatarların bir hissəsi gələn ilin sonuna qədər ölkəyə gətiriləcək. Yeni qatarların bir hissəsi Bakı-Sumqayıt xəttində, digər hissəsi isə regionlara sərnişin daşımalarında istifadə ediləcək deyə sədr qeyd edib. Bugün Güney Azərbaycan Muxtariyyətinin həm azadlıq, həm də işğal günüdür. İkinci Dünya Müharibəsinin başlanması Böyük Britaniya ilə yanaşı Sovet qoşunlarının İran ərazisinə daxil olması ilə yekunlaşdı. Bu isə ölkədə Rıza Şahın başçılıq etdiyi istibdad rejiminin süqutuna gətirib çıxardı. Hadisə Güney Azərbaycanda milli azadlıq hərəkatı alovlandırdı. Mürtəcəylər bu hərəkətdən qəzəblənib və o azadlığı boğma əsrində İranda böyük mübarizə başlamışdır. Azərbaycan kəndisi bu mübarizənin pişahəngi olub qabağda gedəni olacaqdır. Seyid Cəfər Pişəvərinin başçılığı ilə aparılan azadlıq hərəkatı 1945-ci ilin dekabrın 12-sində Azərbaycan Milli Hökumətinin qurulması ilə nəticələndi. Milli Hökumət bir illik fəaliyyəti dövründə əhalinin həyatına gətirdiyi müsbət dəyişikliklərlə yadda qaldı. Azərbaycan Milli Hökuməti bir ildə 20 illik İran hökumətindən qat-qat çox irəliləyiş əldə etdi. Azərbaycan türkçəsinin dövlət dili olaraq qəbul edilməsi, ana dilində kitabların çapı, Təbriz Dövlət Universitetinin açılması, yolların çəkilməsi, torpaq islahatları, səyyar xəstəxanaların açılması, Güney Azərbaycan Milli Ordusunun yaradılması, qadınlara kişilərlə yanaşı bərabər hüquqların tanınması və s. Bu islahatların ən mühüm cəhəti ondan ibarət idi ki, yeni yaranmış hökumət Azərbaycanın cənubunda İran rejimindən fərqli bir sistem qurmağa, fərqli bir dövlət sistemi qurmağa çalışırdı. Bu, Azərbaycanın cənubunda baş vermiş siyasi hərəkatlar, inqilablar tarixində bir ilk idi. Yarandığı gündən düz bir il sonra, dekabrın 12-sində İran-Fars xanədanlığı Cənubi Azərbaycanı işğal etdi. Azərbaycan Milli Hökumətinin qurucuları Seyid Cəfər Pişəvəri başda olmaqla işgəncələrə məruz qaldı. 30 min nəfər isə öldürüldü. Amma bütün bunlar Cənubi Azərbaycanlıların içindəki mübarizə əzmini qıra bilmədi. Hələ də o xatirələr Güney Azərbaycan Türk millətinin canında və ürəyində diridir və hələ də biz özümüzü o yolun davamçısı bilirik. O yolu təkmilləşdiririk, o yolu daha olgunlaşdırırıq və belə düşünürük ki, o bizim dövlətçilik təcrübəmizdir. Məhz bu səbəbdən 21 Azər hərəkatından 77 il sonra Pişəvərinin miras qoyduğu azadlıq yolu uğrunda mübarizə 87 gündür davam edir. Mütəxəssislər düşünür ki, alovlanan atəşin qarşısında heç bir qüvvə davam gətirə bilməyəcək. İranda etirazlarda 488 nəfər həlak olub. Bu barədə Birləşmiş Ştatlar Mərkəzli İranda Hüquq Müdafiəçiləri Təşkilatı Telegramda məlumat yayıb. Bildirilib ki, ölənlərin 64-ünün yaşı 18-dən az olan şəxslərdir. Qeyd olunub ki, 17 sentyabrdan bəri aparılan hesablamaya görə 18.259 nəfər həbs olunub. Onlardan 3.784 nəfərin kimliyi və saxlanılma yeri bəlli deyil. Ölkənin 161 şəhərini əhatə edən aksiyalarda güc strukturlar 62 nümayəndəsinin öldürüldüyü də qeyd olunub. İran Körfəzi, Ərəb ölkələri və Çin liderləri yekun birgə samitin bəyanatında 3 ada məsələsinin sülh yolu ilə həllinə və İranın işğalına son qoymağa çağırıblar. Bəyanatdan inkişafa, tərəqqiyə və beynəlxalq və insan hüquqları Birləşmiş Millətlər Təşkilatının nizamnaməsinə və mehriban qonşuluq prinsiplərinə sadiqliyə nail olmaq üçün ölkələr arasında qarşılıqlı hörmət və əməkdaşlıq yolu ilə beynəlxalq sülh və təhlükəsizliyin bərpa edilməsinin zəruriliyi vurğulanır. Bu ölkələrin
liderləri nüvə silahının yayılmaması müqaviləsinin dəstəklənməsi, Ərəb Körfəzi Əməkdaşlıq Şurası regionunda kütləvi qırğın silahlarının yayılmasının qarşısının alınması, regional və beynəlxalq təhlükəsizlik və sabitliyin qorunması üçün İranın nüvə proqramının dinç xarakter daşımasının təmin edilməsinin vacibliyini vurğulayıblar. Onlar bir daha İrandan Beynəlxalq Atom Enerjisi Agentliyi ilə tam əməkdaşlıq etməsini istəyiblər. İran Səhiyyə Nazirliyinin Hava Sağlamlığı və İqlim Dəyişikliyi İdarəsinin rəisi Abbas Şahsevənin hava çirkliliyinin səviyyəsinin artması barədə xəbərdarlıq edib. Bildirib ki, havanın çirklənməsi 8 milyard dollar iqtisadi ziyana səbəb olub. Onun təsirləri isə ölkənin səhiyyə sisteminə 1 milyard dollar ziyan vurub. O, İranda ötən il havanın çirklənməsi ilə bağlı ölənlərin sayının 20.800 nəfər olduğunu da bildirib. Havanın çirklənməsinin artmasında ən mühüm səbəblərdən biri kimi köhnəlmiş avtomobilləri göstərib və ölkədəki avtomobillərin təxminən 45%-nin köhnə olduğunu bildirib. Qeyd edək ki, son bir ildə İranın paytaxtı Tehran hava çirkliliyi səviyyəsinə görə bir neçə dəfə dünyanın ən çirkli şəhəri seçilib. Rəsmi Belqrad Kosovada sabitliyi pozmağa və Avropa İttifaqının vasitəçiliyi ilə münasibətlərin normallaşdırılması üçün aparılan dialoqa son qoymağa çalışır. Tanınmayan Kosovanın başnaziri Albin Kurtinin sözlərinə görə Serbiya məsələni BMT-nin Təhlükəsizlik Şurasında qaldırmaq, beləliklə də müttəfiqləri Rusiya və Çindən dəstək almaq niyyətindədir. Serbiya ilə yekun razılaşmaya mümkün qədər tez nail olmağa və münasibətləri tam normallaşdırmağa hazıram. Əlbəttə ki, iki tərəfli tanınma razılaşmanın mərkəzində olmalıdır. Serbiyanın əlaqələrin normallaşması məsələsini Avropa İttifaqından BMT Təhlükəsizlik Şurasına daşımaq səyləri açıq-aşkar görünür. Digər tərəfdən, Serbiya 23 il əvvəl NATO-nun müdaxiləsi ilə dayandırılan soyqırıma baxmayaraq ordusunu Kosovaya qaytarmağa çalışır. Biz dinindən, etnik mənsubiyyətindən, cinsindən və ya yaşından asılı olmayaraq bütün vətəndaşlar üçün sülh və təhlükəsizlik, ərazimizdə olan bütün icmalar üçün qanun və konstitusiya istəyirik. Sülh əldə olunmasa, Serb qoşunları öz vətənlərini müdafiə etməyə hazırdır. Bunu Serbiyanın prezidenti Aleksandr Vučić təhlükəsizlik orqanları ilə görüşündən sonra bildirib. Qeyd edək ki, ötən gün Kosovanın şimalında atışma və partlayış səsləri eşidilib, Serblər yolları bağlayıb. Bu da iki tərəf arasındakı gərginliyin daha da artmasına səbəb olub. Qarşı tərəfin həbs etdiyi polis əməkdaşı da daxil olmaqla saxlanılan bütün şəxslər azadlığa buraxılmalıdır. Onların günahı sübuta yetirilməyib. Onları qanunsuz azadlıqdan məhrum etmək doğru yanaşma deyil. BMT barəsində də fikirlərimi bildirmək istəyirəm. Mən soruşuram, baş verənlər 1244 nömrəli qətnaməyə və Brüssel razılaşmasına uyğundurmu? Bəlkə bu hallar Vaşinqton müqaviləsində göstərilib. Yanaşma belədir ki, bir nəfəri ittiham etmək istəyəndə, hətta əksi olsa belə, onun günahkar olduğunu iddia edirlər. Bu, Albanlara qarşı deyil, qanunsuzluğa və ədalətsizliyə itirazdır. Bizim üçün əsas məsələ günahsız həbs olunanların azadlığa çıxmasıdır. Bu sada çatıracaqlarımız bu qədər. Buraxılışımız idman yenilikləri ilə davam edəcək. İzləməyi unutmayın. Mən sizinlə saat 18-də yenidən görüşəcəyəm. Hələlik.